Yaşat Fondu 44 günlük vətən müharibəsində yaralanan daha 12 qazimizi Türkiyəyə müalicəyə göndərib. Hazırda 56 qazimiz qardaş ölkədə müalicə alır. Növbəti sujetimizdə indiyə qədər Yaşat Fonduna nə qədər vəsait köçürüldüyündən də xəbərimiz olacaq. Diqqətiniz ekrana. Yarandığı gündən şəhid ailələrinin təminatı və qazilərin müalicəsini hədəfləyən Yaşat Fondunun Türkiyəyə müalicəyə göndərdiyi qazilərin sayı 63-ə çatıb. Onlardan 7 nəfər sağalaraq artıq vətənə dönüblər. Hazırda Türkiyədə 56 qazinin müalicəsi davam etdirilir. Yaşat Fondunun rəhbəri Elvin Hüseynov qazilərin hansı şərtlərlə xaricdə müalicəyə göndərildiyinə də aydınlıq gətirib. Bizə siyahlar verilir və biz bu siyahların həqiqətində səhiyyə təşkilatlarına, səhiyyə müəssisələrindən bizə rəsmi şəkildə bildirilir ki, bu ağır yaralı qazilərimizin müalicəsi ölkəmizdə yoxdur və ondan sonra Yaşat Fondu həmin qazilərimizin ölkə xaricində müalicə alması üçün fəaliyyətə başlayır və qazilərimizin ölkə xaricində çıxarılması prosesi tərəfimizdən icra olunur. Həm yerli, həm də xaricdən gələn həkimlərin rəyi nəzərə alınaraq qazilərə müalicə və reabilitasiya prosesi təyin olunur. Türkiyə əməliyyatı göndərdirəm reabilitasiya üçün. Türk xalqımıza minnətdarlığımı bildirirəm ki, bizlə yaxından maraqlanırlar. Füzuli istiqamətində yaralanmışam. 7 dəfə ağır əməliyyat keçirmişəm. Növbəti əməliyyat sinir götürdüməsi olmalıdır. İnşallah ümid edirəm ki, sağalıb geri dönəcəm. İndiyə qədər Yaşat Fonduna 32 milyon manatdan çox pul köçürülüb ki, bunun da 18 milyon manatı artıq qazilərə və şəhid ailələrinə xərclənib. Fondun rəhbəri Elvin Hüseynov bildirib ki, qarşıdakı günlərdə də qazilərin xaricdə müalicəyə göndərilməsi davam etdiriləcək. Yaşat Fondu vətən müharibəsində yaralanan qazilərin müalicəsi tam başa çatana qədər onları diqqətdə saxlayacaq.